Bakı şəhəri Binəqədi rayonu 182 nömrəli məktəbdə 20 yanvar şəhidlərinin xatirəsinə həsr edilmiş anım tədbiri keçirilib. Məktəbin axsalında baş tutan tədbirdə çıxış edənlər xalqımızın qəhrəmanlıq tarixinə nəzər salıblar. Bildirilib ki, müstəqilliyimizin qazanılmasında 20 yanvar zamanı şəhid olan həmvətənlərimizin xüsusi payı var. Daha sonra məktəbin 7 el sinifinin şagirdlərinin səhnələşdirdiyi tarixləşən yaddaşmaz adlı tamaşa nümayiş etdirilib. Mübarizm.